eğlenceler edir her şeyin en güzelini. Sizlere gülüşüp baş ederiz biz, sizin karşınızda komedi kana. Edire gayrı komedi kana. Sponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyan şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanda yeni açacaq kitab ofisiyat mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisiyata. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsaslı iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Uşaq sahibi olmaq istəyən ailələrə şad xəbərimiz var. Türkiyədən xüsusi olaraq dəvət olunmuş məşhur həkim professor doktor Cihangir Mutlu Ercan Liv Bona Dea Hospital Sonsuzluq Mərkəzində riskli hamiləliklər, ginekoloji əməliyyatlar, sonsuzluğun müalicəsi, yumurta dondurma, embriyon dondurma, polikistik over, ginekoloji xəstəliklər, uşaqlıq yolunun əməliyyatı, azoospermiya, endoskopik cərrahiyyə, yumurtalıq kistaları, qadınlarda fertilliyin qorunması və bu prosedurları həyata keçirir. Sponsorumuz Şəxsi Avto Ehtiyat hissəsi mağazalarıdır. Şəxsi Avto Ehtiyat hissələrinin sayca 18-ci mağazası olan Çobanzadə filialı artıq xidmətinizdədir. Şəxsinin bu yeni filialı digər mağazalarda olduğu kimi Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza Bəkir Çobanzadə küçəsi 19 ünvanında yerləşir. Şəxsi, illərin təcrübəsi. Qardaşlar mebel səhiyyə sektorları üçün kompakt məhsul təqdim edir. Bu məhsulları həm masaj salonlarında, həm də klinikalarda rahatça istifadə edə bilərsiniz. Bir neçə saniyə vaxt ayıraraq tapçandan çamadana keçid edir və bu məhsulu məkanlarınızda istədiyiniz bir yerdə rahatça yerləşdirə bilərsiniz. Qardaşlar mebel səhiyyə tip sektoruna aid bütün məhsulların sifarişini qəbul edir. Əlaqə nömrəsi 077 486 24 22. Bu da ölür, oynamaqdan ölür. Axşamınız xeyir olsun. Komedi xanımın biri-birindən sevimli tamaşaçıları və təbii ki, axşamınız xeyir olsun bizi burada izləməyə gələn xanımlar və cənablar. Bugün yenə dolu-dolu və ən əsası gülməli səhnələrlə sizin qarşısına gəlmişik. Biz hazırıq. Əsas odur, siz də hazır olun. Yerinizi rahat tutun. Pozitivə köklənin. Ən əsası gülün. Gülməkdən qorxmayın, çünki sizə gülüş yaraşır həqiqətən də. Və mən istəyirəm ilk sənəciyi təqdim edim. Sənəciyi görürsünüz, artıq restoranda baş verir. YouTube-dan, sosial şəbəkələrdən qarşınıza çıxır. Sosial eksperimentlər keçirdirlər. Kameralar quraşdırırlar, restorana gələn adamı bir sınağa salırlar və insanların reaksiyasını yoxlayırlar. Gəlin, baxaq görək, bugün bizim müştərimizi hansı sınaqlar gözləyir. Alqışlarınızla sosial eksperiment. Bircə gün qaldın, bircə gün qaldın, sonra gidərsən. Kişi qaldın, bircə gün qaldın, sonra səhər-səhərini özünü yola salacaqdın. Mənə bak, qardaş oğlu. Bura yaman bağlı restoran oluşur. Əlimizə deyil. Yo, indi sənin əlində deyil, mən kəkatını satıb gəlmişim. Bunu da sata bilsədi yaman olardı. Buradan otur, burada dur. Harada bir rəng, harada bir rəng istəyir, otur. Deyirəm, bircə günə qoy, bircə gün. Sabah, sən aparım şeyə. Hala? Quluba. Yox, yox, yox. Sən ol. Sən hansıdır?
Dodağı kızlar pivesir oraya. Ya ya ya. Sen o. Anı yaksın ha. Benim çaçotumun gücü o kızlara satılmaz. Ben gitir. Sen de strat edin. Kurdun o çöğüt ha, kurdun o çöğüt. Selam, hoş gelmişsiniz. Buyurun, ne sipariş vereceksiniz? Ne diyorsun? Buyurun, buyurun, eyleşin. Nereden ürkürsem, otur. Ben çoktan da başıda yokum. Narat olma, otur. Buyurun, ne sipariş vereceksiniz? Ne diyor? Ne diyor? Diyor, sipariş de. Ne zakaz eliyorsan, on dene. Yemek bunlar şey diyor. Ayıp da, ayıp da, ayıp başı özümüz de. Özümüz getirer ya, dur, ha, dur. Aradın yemek. Buyurun eyleşin, biz size siparişinizi götürüp getireceğiz yemek. Buyurun eyleşin. Zarafatası ne hanım, zarafatası ne? Ayıp. Yani böyle bahçıda. Afşan, bunun işi odur da. Bahçı ara gelip çıkıyor. Bunu da koy kurağa da, özümle taş. Ama dağ, dağdan inenmir ama ben. Madem adamları üley olur ha, ülehir olur ha. Ne davan oldu mu akıllı? Dalaşı verir sana. Hadi dalaşıram ya. Haber veririm sana. Buyurun, ne sipariş edeceksiniz? Ben bu... Kardeşim oğludur ben bu. Amin de. Çok güzel. O ne dese, ne söylesin, ben de oradan yiyeceğim. Buyurun, ne sipariş edeceksiniz? Dile Kaşan hanım, oradan zahmetim olsa yazın kavurdak salatı. Aha, kavurdak salatı. Benim. Nuggets verirsiniz. Nuggets, Sonra barbekü sosu veririm de. Barbekü sosu. Mada sos denen. Yazdınız hanım. Bəli, bəli. Bir de zahmet olmasa Sezar rol. Sezar rol verirsiniz. Sezar rol, bəli. Çok güzel seçimlerdi. Bəli. Çok güzel seçimlerdi. Mən əlinə versiniz de, Əhməd ondan verin. Deməli sizdə olacaq aha, sizdə olacaq nugget. Nugget 6 dənəli olsun yoxsa 9 dənəli? Yo, yo, yo. Mən elə mən qatmıram. Mən tanımadığım yeməyi yemirəm. Bəli. Sizdə rol sizdə də olsun. Nə deyir, nə rolu? Salatın adı da Sezar rol versin. Sizdə rol sizdə də olsun. Yox, yox. Mən yaz. Mən nə deyəcəm, mən yaz. Sizdə mən barbekü sosla gətirəm yoxsa xardal sosu? Dur gidelim falan ben burada. 28'de bir tane kafe var. Dur canım mısın? Püre katlet bu boydadır. Dur gidelim. Sağ olun. Hay amey, o sırada. Kaşına dönüm, yakıştın. Canım, katlet var ha. Bu kadar ya. Benim isteseniz size sarımsaklı sos da verebilirik. Sen otur, otur. Buyurun, eyleşin. Biraz böyle deyiflendi hanım. Hanım çok güzel. Narat olmayın. Ben deyim ne verim ben ha. Bacım. Gelin. Yazın ora. Bəli, yazın. Duğə. Nəyğə? Duğə. Nəyğə? Doğ. Doğası, doğa. Ha, doğğa. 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 Turp. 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 Vəzəri. Vəzəri. Təndir çörəyi. Təndir çörəyi. Bir də keçi peyniri. Aa, bir dakika, sen dağın döşündesin. Kurban olurum, restoranındasın. Ben mi yedim? Onu orada yersen de usta. Bunu bir de başka bir şey yedim. Ya. Ben madem ferdi öyle. Madem. Narat olma. Çok üzü istiyorum. Bizde keçi peyniri yoktu ama keçi südünden hazırlanmış. Çok tatlı, çok lezzetli. Tarkantino durmaları var benim. Tarkantino. Özü sen dur getir 8 ay. Hayır. Ha. Katlet var. Katleti koyurlar kavanın. Katlet hareket edir. Çok tatlı olur Tarkantino dondurmaları. Ben size onu mesaj edirəm. Bəli, bəli. Ya. Yumruk sen... dənəcikləridir. Mən mədəmə marajına düşmür. Ha, məni Tarkovun ortasında cəncəliyə salma. Peynir gəl, eləcə peynir. Var sizdə eləcə? Bəli, sizin ağız dadınıza uyğun olan çox gözəl mozzarella peynirimiz var. Nəyin peyniri? Deyirsiniz mozzarella. Nəyin? Mozzarella peynirim. Nəyin? Şey olur da, 4 dənə olur, 5 dənə olur, 6 dənə olur. Neçəsini ödəyirsiniz? Ya yemirəm mən. Onu istəmir. Ya yeyib gəlmişəm onları. Bəli, müəllim. Mozzarella istəmirsinizsə, sizə çox dadlı, çox ləzzətli parmizan peynirini məsləhət görürük. Nə? Sizdə peynir yoxdur. Peynir varsa peynir versin də. Sən sahir elə bilən İspaniyanın futbolçularıdır. Deməli, müəllim, sizdə oldu 2 dənə doyğa. Doyğa. Turp. Vəzəri. Peynir. Bəli, buraya gəl. Sağ ol.
Çatı ilə mən heç də deyəmərəm ona. Ana pul çatdırmaq olmaz çatı. Bu da qoy qırağa da, biz iyi tutdu bizi tanıdı. Çatı da, bu çatı da. Al çörəyimizi qazandıq. Day, day. Qazan. Day, day, mən acam, mən yemək ala bilərsən, yiyim. Bana bunu qatar vurur. Reysə çıxmışdın, bala. Acam, yemək, acam, sup al da yiyim, sup. Alarıq, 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 sən nara tömür. Otur orada, orada otur, otur orada. Nə aldım sana? Sup. İyi, dur lan burada. Ya ben ne sup almalıyım? Ya böyle dene. Ha, tamam. Avamsan. Akam, ne yapayım? Ne saat, ne sup almalıyım valla. Acam, yeme, acam. Ne olsun açtım, biz de azıcık geldik yiyelim. Elim var, valla. Elim var başına dönüm. Ayağım var başına dönüm. Bak. Git işte kazanıyor da valla. İşte bu ihtiyacı olanlara biz kömeği diyelim ha. Sen söyle mi? İyi ne yapacağım? Ha, bu ne kadar tepki lan? İyi, ne bileyim bir erkek bu da. Hayda, ben işlemmirem. Ben dedim acam da yiyeyim. Ha, bahçede kalırsan, işlemelisin. Bahçede işlemedin ha işte al. Bir değil. Otur, otur. Elim var, ayağım var. Gel işte. Ha, otur sen, bırak gel. Ha, biz niye ona su almak? Kim? Ya bırak, ha, bırak. Burada niye zarf atıyorsan zaman çoktur. Otur, otur kaka. Yiyeyim de, yiyeyim. Alacak, hacan. Sıp gelir, sıp gelir. Ay, burada belə şeylər var da, hə, bilirsən ki, belə restoranlarda gizlincə kamera zət qoyurlar, sosial çarx eləyirlər. Adam göndərirlər ki, görək o az qalan insanlara sənin münasibətin nətərdir, başa düşdün? Sosial çarx nədir? Sosial çarx da belə də, yəni sosial şəbəkələrdə paylaşırlar, eləyirlər. Başa, insanların reaksiyası zadır. Buradan onlardan olar da. Gizli kamera var orada. Ya, şey eləmə də, yandırma özünü. İndi kula... Kurban basa, alsın bura. Bəs nə demirsən mən acam? Aç soğur. Acam, daday, acam. İç də, bala, iç. Ha, bəs denən acıq, ha, mən... Mən elə bir oğlan çardadır kamera. Özüm bir dəqiq axtarıram da, bana axtarış deyib. Sən ona qəşəm olur elə. Mən elə bir oğlan ki, məndən çörə istəyənim, mən canımı verərəm. Yaşa. Nə bilərsən, suf istəyirsən, iki port... Yaşa. Sup da verəm, mən elə kişiyəm, ne kamera hanı? Özümü yandırma da, özümü yandırma da. Bir kamera. Özümü elə parçası, bir xəbərin yoxdur. Otur, otur, həmə, otur. Otur, görək, gəl. Allah kömək. Yemək edinən də. Gəlir, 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 görək. Mən elə kişiyəm. Gəl bura, ha? Mən elə belə oldu elə. Abi, vay əmi. Məndən çörə istəyib, verirəm mən çörəni. Ha, gəl bura, dayan, gəl bura. Mən! Hədə deyək kamerə. Mən alacağım, dadayım. Ha, orada nə var ki yatsan, çəkotu yatsan. Gəlir də, gəlir, kızı göndərik dəqiqə. Otur, gəlir, sıfın gəlir, otur. Ha, özünü niyə elə mən həyəcanla aparırsan? Niyə özünü yandırırsan? Axtarın, mən kamera tapacım, sənə içəri verəcəm. Gəlir, xanım, gəlin. Buyurun, nə istəmişdiniz? O oğlanı mənim hesabımdan. Bəli. Mənim hesabımdan. Sakit də, sakit. Mənim hesabımdan ona bacı. Sup ver. Bəli. Yaxşı sup ver, yaxşı sup. Çox dadlı, çox ləzzətli krevet suplarımız var. Gətirək. Nə? Bu haralıdır. Nə daxı var, el? Bu sup deyirəm, bilmirəm, başa düşünməyir. Yemək haqqda, da? Sup da, sup. Aha. Borç var. Borç, bəli, əlbəttə ki var. Ona sup ver, nə sabah belə bir şeylə. Həmişə gidiyiniz də. Sulu, sulu yemək, çörək çox elə də. Sup versin mi? Ha, versin sup. Sağ ol, dayı. Ay, sup nədir, ay? Biraz da verin. Başı. Ay, xanım. Miri başı, miri başı. Bəli, buyurun. Ay, xanım, sup nədir, ay, xanım? Bəli, bəli. Əbindir, bu kişi dedim sənə, deyək filan. Neçə dənə mən çəkotu satsam, bunu dolandıra bilərəm? Nəyi? Nəyi? Hərdən gedirsən? Bəli, buyurun, nə istəmişdiniz? Xanım, görün o... Bəli. Sənin də gözün başın oynuyor indi, nəysə də. Sən o yaxınlaşma qardaşa gör, ürəyin nə istəyirsən, mən bütün şotu hamısını əmin verəcək. Mən verəcəm onu. Hesabı siz verəcəksiniz. Bəli, bəli, mən verəcəm onu. Xanım, yürə harda deyil. Narahat olma da. Çox dəcəl əminiz var. Buyurun. Sən məni dağda gör. Bəli, buyurun. Yemək verin də mənə. Yemək istəyirsiniz, çox gözəl. Çörəyi çox olsun. Daxtı yemək. Suptan alaba nəsir versin, rap, deyirəm, əmin verəcək o. Nə bilim, bacı nə verə bilərsin? Gətir, nə istəyən də sən, mən bu əmim oğlu dediyim, mən qardaşım oğlu. Ver nə istəyir. İstədiyi hər şey. Xoşuma gəldi. Sağ ol da. Sən ol, məsləhət dur. Nə var?
Bunu harda belə yayınlayacaqlar? Özünü çox həyəcanla aparırsan. Yox, deyim, maalesef yayınlayın. Narahat olmadı, sən ona yaxşı qulluq elə. Başa düşdün. Əgər sən ona pis rəftar eləsən, onlar öz səhifələrində paylaşıcı alır ki, baxın, bu boyda imkanın adam gör ona nə tərəftar elədi. Aysa. Kiməcən canı komentariyada... Eləməsən? Eləməsən, eləməsən. Komentariyada sənin elə bir qohum əqrabını tapırlar ki, sən onları hiç həyatda görməmsən. Yo, yedirəm, nə yedirəm? Mən istədi, istəmədi elə qulluq elə. Mən efirə zadı çıxardı ki, belə bir adam, xeyirxalq adam. Bir efirə çıxan kimi sən öl. Arvadı boşayayım. Onu tutuyor. Arvadı niyə boşsan? Adam efirə çıxanda baş getirir də, nə bilim. Darıxma, özünü darıxdırma. Ye, ye, ye. Sağ ol, sağ ol da. Çox. Gətir, ay xanım, gətir, qoy yesin, içsin. Gətir, ay, sağ ol. Adamı. Buyurun, bu sizin döyüğünüz. Bu da onun istədiyi qızıl balıq. Buyurun. Qeyd edək ki, bu qızıl balıq sakit okeandan tutulub. Nuş olsun. Sakit tutub? Sakit okeandan, day, day. Sakit okean. Day, sağ ol, çox sağ ol. Nuş olsun, nuş olsun. Onda qızıl balıq bizdə döyüğə. Ha, dövüşmüsən? Yox, yox, bu yaxşıdır. Yox, gedir də, o sürüşür bir dəqiqə balığında. Yaxşıdır. İçsən dövə? Yox, elə mən də elə bilə. Dadı necədir? Əla dayı, çox sağ ol. Hani yox kamera, mən necə çıxmadılar? Axtarım da, kamera axtarım da. Sən şimdi ol da, sən nədən narahatsan? Mən dəqiqə kamera axtarım. Elə bilə də ki, buralardayım da, yaxşı kamera axtarım. Sən narahat olma. Buyurun. Bu çox arzuladığınız vəzəri və turub. Turub? Bəli. Bu isə xüsusi aşbazımız tərəfindən hazırlanmış nar qovurmasında asətrin. Hanı kamera? Nuş olsun. Sağ ol, sağ ol. Narahat olma. Sən nədə? Səni sıxan nədir? Narahat eləyən nədir? Məni sıxan balıqdır. Balıq gedir ona, mən dolğayla tırpdan vəzər. Mən ekonomla getdim. Onu sən demək. Hayda. Hayda. Nə əcəb qızıl balıq sifariş eləmədin? Nə bilim. Yemiş olsun. Yemiş, yemiş olsun. Mən özüm xeyirxan olan o kameranı tapmasam mən. Nuş olsun, xeyirxan olsun. Hayda, hayda. Səni sıxan nə deyib? Mən sıxan turp. Qulaq as, sən şortu verməyəsən ki. Kim verəcək? Sən şortu verənə yaxın öz adamlarını göndərəcəklər ki, dayı, əhsən, sağ ol, var ol. Yaxşı ki, sizin kimi insanlar var, narahat olma. Gəlmir, gəlmir. Narahat olma. Gəlmir, gəlmir. Dayı. Xoşdursan, ey. Olan bunu paket edim, evə aparım, evdə yiyim. Evə də deyən ipnə əlavə. Evə də deyən əlavə deyən. Elə bir ürək görəmək sən, dəmi? Yox da o ürək məndə. Yə ki? Yox da o. Olar. Olar, nə olur? Onu ye, əlavə deyəcəyəm sən, narahat olma. Bir dənə də asatırın evə. Bunu götürüm, aparım. Deyim, xanım paket hələsini evdə yiyərəm. Hə, narahat olma. Bu da qalıb belə. Getdin sən? Mən getdim. Sağ ol, dayı. Gözlə, gözlə bir dəqiqə, gözlə, gözlə. Ay, qulağa. Üstündə pul var. Necədir? Sarı cibinə də pul qoydu, ayırdı. Çinlən gəldi, insanlığın oyandı. Çinlə pul qoydu. Pardon, kamerə. Hə? Kamerə gördün. Təxmini istəyirəm ki, bu tərəflərdə. Dədim. Təxmini istəyirəm ki, çox eləmədə. Kamerən qabana keyiz. Harada sənə? Gəl, gəlmə bunu. Çox qoy, çox qoy. Amin. Hə? Sən elə də, cənin rəngin az boynu da. Ala. Amin. Ala bu onu da verəm, sağ gül. Dayı, sağ ol, çox sağ ol. Sağ ol, ətərəm var mənim. Sağ ol, az idim, ey dayı. Sağ ol, sağ ol, çox sağ ol. Sağ ol. İndi birazdan gələrlər, yəni ki. Otur. Hazırsan? Tak, gələcəklər. Əhsən sizə dayı, saf elə. Otur, otur. Harada qaldı, bu? Bunda kamera sifəti yoxdur. Müəllim, demək siz bu oğlanın hesabını siz verəcəksiniz də, bəli, elə? Bəli, elə? Elədir də, bəli? Bəli, bəli. Bəli, bu oğlan yeməklərini paket elədi, evə götürdü. Deməli, o oğlan da yeməklərə baxaq. Aha, qızıl balıq. Özü də okeandan, sakit okeandan tutulmuş qızıl balıq. Asetrin. Bu hamısı elədi 417 manat. Plus bizim servis pulumuz da 57 manat. Dolayısıyla yolla 520 manat. Sizdən 520 manat. Və kameralar? Hansı kamera? Hansı kamera?
Bir dəqiqə tam dəqiqləşdirim. Xanım. Bəli, buyurun. Buralarda çəkiliş zad yox idi. Harada çəkiliş? Kameralar hardadır? Hansı kamera? Hansı kamera? Gedirəm də, gedirəm. Çoçutun da mən peşim, mənim oğlum qurumu deyil. Mənə tarım o. Yəqin gələrlər bir dəqiqə. 520 manat, bəli, buyurun. Üstə nə deyir? Xanım, elə... Bəli, aha. Restoranda sosial çarç çəkmirdilər ki, sizə elə... Hansı sosial çarç? Bakın, sizin xəbəriniz... Bakın, burada çəkiliş hardadır? Burada heç bir çəkiliş yoxdur, nə olub ki? Nə olub? Dərəm nə olub? Qorsacı deyib. Deyirəm, buralarda sosial şəbəkədə də belə sosial çarç çəkmirdilər ki... Heç bir şeydə çəkmirdilər. Ki, tanımadığın insanlara yaxınlaşırsan... Haa, siz bu oğlanı deyirsiniz. Haa, ola, hanı kamerala? Gəlsinlər, görək, gəlsinlər. Hər şey aydındır. Belə deyək də, belə izah edeyim sizə. Deməli, bu oğlan Targovda gəzir, hər kəsə yaxınlaşır, özünü yazıq günə qoyub yemək istəyir. Adını da qoyublar Qazaxtaran. Taftıdan. Mən gəldim... Necə siz, nə var, nə yox? O qazı taftı da, da. Bəli. 520 manat buyurun, ödüyün. Hələ kim bunu ala? Bəli. Alın da düz qoşayıq da, düzdürün. Burada da sifariş, say görəsiniz. Siz döyğanınızı yiyin, mən də sizin təndir çörəyinizi gətirim. Gəl öpüm də səni. Hələ də ümidimiz mürəm. Gəl, nə deyirin? Yəqin gələrlər, buralarda olarlar haldırsa. Mən nə bilim? Otur. Nəsə, qızıl balıq deyim sana. Otur turpunu ye. Hə? Otur turp ye. Otur turp ye! Otur turp ye. Oturam, oturam. Niyə səbi sənə, nə olub? Niyə səbiyəm? Niyə səb olayım? Xeyrxan işlər eləm. Niyə səb olmalıyım? Ay, yaşa. Niyə səb olmalıyım? Niyə səb? Ay, deyim. Gəl otur, turp ye. Turp ye, sakitəcək mən. Hardan tapdıqlar? Verdim, məndə cəmi 38 vaxt idi. 3-12 vaxt, hardan tapa bilərik? Darıqma da buradayıq da, hə? İştahım da güçlü. Əsas adı sabah qazandı. Nəhəh, Bakıya gəldim. Oturmuşdur nə qəşək, dağda, daşda. Dağdan yox, havası gözəl. Gedir. Mən... Bir dəmdə azmışam. Mən yemək ala bilərsən. Mən yemək ala bilərsən. Hə, bunlar sənin qazaqlar, rədə. Qazına gəl. Əlim var, əlim var. Qazına gəl. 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 Qorcum var, mən sənə. Qorcum. Dəsmal alındı, hə, bu? Bir gəl alıya da, hə? Hə, kişi. Hə? Nədir? Nə qaçsan, hə? Nə qaçsan? Hə, nə onu çıxatsan? Nə onu çıxan? Hə, bu nə hərəkətdir? Mən sənə yeməyə var. Hə, biz sosial çax çəkir, qaç kişi. Hər kamera, hanı? Hə, pulum var, lazım o sözüm alıb yerəm də onu. Kameralar burada gəlir. Nə qarır? Kameralar gəlir də buradadır. Yəkcə kişisən, cürük-cürük oldum, hə? Bu sosial çaxdır. Bu sosial çaxdır, ki pulum da var. Bayaqçı? Bayaqçı nədir? Bayaqçı nədir? Mən səhv saldım da, elə bir o bu oldu, bu oldu. Oradan bu çıxdı. Kameralar çəkir bizi. Hə, kameralar səni çəkir bayaqdan. Sən canın üçün, mən onu yayım bütün şəhərə. Lazımdır. Bütün şəhər ona baxsın. Altdan sənəcəm o pis-pis komentlər, yazsınlar səndə bu. Ya, ayıb olar. Ayıb sənə üçün olsun. Geçin, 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 geçin. Ay, qardaş, narahat olma, ay, qardaş, sən qadar. Səhk düzəl, sən, səndən... Ay, qardaş, sən başqa dərim, sən... Yeritulla ne? Qayma, qayma, qayma. Qardaş, sən qadar alıb, ay, qardaş. Ay, qardaş. Ay, kişi, neçə gündür mən yata bilmirəm. Niyə? Uşaq altını istadır, nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bugündən sənin canın qutardı. Bax, Fredo baby.
Keçirsən buna. Bu bezdən sonra uşağın altı olur qupquru. Uşaq tənizə yatır, maşar maşar. Əla! Bunu al, gətir də. Ver bura. Gedim, uşaq da yatsın, mən də rahat yatım. Gecən xeyrə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Çünki Gədəbəydəki təbii bulaqlardan yığılan Slavyanka suları minerallarla zəngin tərkibi səbəbiylə sizi gümrah tutur. Digər sulardan fərqli olaraq Slavyankanın mineral tərkibi qorunub saxlanılır. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir küçəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Burada amına bax, bizonsuz futbola baxırsa. Soyuqda bizon olar. Bizon 4 fəslin 4-ündə olar. Bəh, bəh, bləf daima. Göy bizon gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Bizondan içdim, əhvalım düzəldi. Təşəkkürlər, əziz dostlar. Və əziz dostlar, komediyaxana davam eləyir. Digər səhnəciyimiz isə elçiliyi ilə bağlı səhnəciyidir. Elçiliyi ilə bağlı çox səhnəciklərimiz olub bizim komediyaxana səhnəsində. Amma bu səhnəcik, bu dəfəki elçilik tamam başqa bir, fərqli bir elçilik olacaq. Hazırsınız, bilik izləyək. Gedəcəm həmən. Bütün sinif yoldaşlarım ərə gedib. Olan uşaqları da ərə gedib. Az mən qalmışam, bir dənə. Maman ölməsin, yazıqdır. Da mən neyiniyim sənin üçün, ay bala? Bax, qızı harada bəyənərlər? Toyda, məclisdə, bayramda. Sən aparmadığım toy qalmayıb, heç kim bəyənmir. O günləri əmin səni özü ilə ciyər axşamına apardı. Getdin boynunda, qulağında nə qırqızıl var idi, uduzdun gəldin. Az mən səni toya ka ora, ciyər axşamına kart oynamağa göndərmişdim, yoxsa kişi tapmağa. Neyini tapmadım, gedim oynadım da, nə var? Ay, mamıçıqa, mən buna görə avara qalmışam, Bunu alan yoxdur, mənim də bəxtim açılmar. Mamıçıqa, ağlıma qəşən bir ideya gəl. Məni bəyənən çoxdur axı, hamı məndən ailə həyatı qurmaq istəyir. Deyəm, bəlkə belə bir kampaniya eləyək. Məni alan... Məcburu bunu da öz qardaşına, xalası oğluna, bibisi oğluna alsın. Az, az mən sən üçün yumru düğünün üstündəki taxta qaşığı. Ay, qırış, sən mən üçün iyilənmiş pol əskistəm. Az, sən mənə nə deyilsin? Az, qırışdan sizi zəlil olasız. Nə olub, aydın, nə olub? Heç nə, Zahidə, heç nə demirəm. Səni görüm, ər mesajına həsrət qalasın. Zahidə, səni görüm kişi xorultusuna həsrət qalasan. Amin. Zahidə, səni tüklü qollara möhtəş qalasan. Heç nə demirəm. Ay, mama, bəsli də belə danışdın da. Elə belə qarqış yerisən, biz alın olmur da. Güvələ qarqış eləməsəm, qapını dağıdırdılar. Zubatiska, eşitmirsən qapını. Göz qapını açdı. Baş üstə, mama, çıxın. İngi Polaski. Fikir verim ona, fikir verim ona, mama qurban. Balacadır. Öldürüflən məni bunlar. Kimdir ay qız orada? Mama, eşdirsən, bax vitrindəki malı ver ha qabağa. Atdayan. Atdan mal eşəliyib çıxartma ha. Atdayan. 44 ildə toz basıb əli. Atdayan da, kirmişsə durda bu. Kimdir az? Gəlin, gəl. Mama kim olacaq? Makler bibi. Ay, viyabr oldu. Ad qoymuşsan arifada. Diləfruz. Xoş gəlmişsə. Sağ ol, ay bacı, xoş günümə gəlmə, ay Reyhan. İmkan verirlər, xoş günüm olsun. Ərə getmirlər, mən də bir xoş gün görüm. Nə olub, yenə əsəbləşib çıxmışsın özündən? Da, niyə əsəbləşməyimi, ay Diləfru? Bütün dünyanı ərə verdin, bizə çatanda qurutdun. Az qonşularımın qızlarını ikinci quruq ərə verir səni. Nə olar bir bunlara da ər tap da? Nə olar ki? Az tapmışım da, tapmışım da. Gül kimi oğlan tapmışdım, Elə bilginə limonlu məlmala deydi, məzahir. Bəyəndiyi bəyəm qızların, bəyənmədi ki, ay başıma dönüm sənin. Hansı bəyənmədi, az yapışım xirtdəyindən. Dey, o sarı başlı qoca qartalın. Yəsəl. Qoca qartal. Zahidə. Ay, mama. Sən belə qudurmusan, məzahiri bəyənməmsən. Dördü də məzahiri də.
Piyanske. Oo. Mama, burasında da bir dənə artıq ət xalı. Mama, ama düz deyir. O qədər içmişdi, o qədər içmişdi. Bacıya da zakuska gözündə baxırdı. Heç nə demirəm, Zahidə, heç nə demirəm. Səni görüm kişi xorultusuna həsrət. Amin, amin. Zahidə, Zahidə, səni görüm zivəndən kişi maykası asılmaqsa. Ay Allah. Zivən boş qalsın Zahidə. Amin. Demə də, qarğış eləmə. Kim işsə dur görüm. Ay Reyhan. Deməli, pulu olmayıb içən adama piyaniske deyirlər. Pulu olan adam, iyi biçən adam deyirlər. Ona əntiqadır. Bu iyi biçən oğlandır. Gördüm. Bunun pulu var. Tap da, kimisə tap da. As, tapmışam da. Bir imkan vermiş ki, dilişirsiniz bir-birinizlə. Tapmışsan? As, bir oğlan tapmışam. Elə bir limonlu marmalat deyim, marmalat. Can, kim ay, bibi? Bitfasonlu dinən mənə. Dinən ki, hündür boydu. Dinən ki, enli kürəydi. Dinən ki, mavi gözləri var. Dinən ki, ağatın üstündə gəlir mənim dalımca, Bibican. Gəlir. Kül ağlı var. Ağız ələsini tapsın, mənə özüm gedərdim də. Baxmadım, ey. Keç bu yana. Harada görülüb böyük bacı qala-qala balcı bacı ələ getsin. Sənə kimlə özü soxursan o talığa? Bəs harada görsənib ki, böyük baca ərə getmir deyə, balaca bacı da getməsin. Bu nə adətən ərə? Ərə birinci mən getməliyəm də. Qoy birinci böyük bacı getsin, sonra balaca bacı gedər. Ay Allah, qaşdan azadına bax. Bax, qaşın boynuzuna oxşayır. Bax, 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 bura gəl, mamıçka. Baş başa vurur sizə. Mamıçka olmadı ki, ya. Az, mənə bax. Bu qaşlarım var, ha. Səni görüm, o qaşlarımın ortası maqqaş görməsin. Amin. Bildim. Səni görüm, sənə ər corabı yumaq qismət olmasan. Ay, keç otur. Keç görəm. Amin. Nə qalqış edirsən, hava nə olmur? Amin. Nəzir vermişəm, mama. Dediklərin olsun tezdikcə. Az. İmkan verin, görə kimi tapıb da. İmkan verin. Reyhan, bax, qulaq aç mənə. Şirinliyimi verməsən. Qoymaram o elçilə qapıdan içəri girə. Az, ölümə qalmayaqdan şəhəri gecib sənə qızlarına ər axtarmaqdan. Pulunu ver də, şirinliyimi ver. Az, sən ər tap şirinliyim məndə, narahat olma. Dalımdan keçməyəcəm ki. Az, sən canın, az. Sən şirin çayırıb içəndən sonra mən şirinliyi verərsən, soğan olsun, naqda olsun, pulunu qabaqcan görürüm. Əşi. Yəkəsini qoy, çıxar, bala qırmızı. Sən yanmayasan, yaxşıdır. Ağız, oğlan nə oğlan? Elçilər gəlib qapıdadır. Yalan deyir. Papağancanı. Haradadır? Oğlan elə bir yinə limonlu marmalat deyir. Marmalat. Biznismən oğlan, ey biznismən. Az sexləri can bayan. Yalan deyir. Papağancanı. Nə sexi? Barama. Barama nədir? Az barama da qurt yoxdur barama. Saxlayırlar, ilizdirib, içizdirib, böyüdürb, ipək tükü, nəmin sapırırlar, neyinlər, verirlər xaric ölkələ, pul onda deyil, biznismendir. Barama yetişir, qurt, qurt, barama qurtu. Qurdu var, qurt. Az barama qurtu da, səni mən... Mama, o qədər dedin, səni it də olsa, qurt da olsa ərə verəcəm. Axırda qurt saxlayana qismət oldu, ey. Yoxa lənət, yoxa lənət deyən görək. Amma Reyhan, marmaladın bir problemi var. Qurt duyub, qarışqa basıb. Aslim, onu marmalad deyə, onu qurt basmaz. Mənə qulaq az. Elə bilginən ki, oğlanın bir balaca problemi var. Deməli, sağ ayağı 43 razmirdir. Sol ayağı 38. Cəmaat evə bir cüt ayqqabı alanda, bunların evinə 2 cüt ayqqabı alır. Bunların bir də əyibi odur ki, problemi odur ki, bunların evinə qapını açırsan, taytuş ayqqabı zıq vırır gəlir üstünə. Bir dənə dərdləri, problemləri bu. Əşi olsun. Əşi, tək oğlanın problemi ayağında olsun. Səhəri. Az gəldilər. Olardı. Az olardı, çağırmışlar. Bax, sizi qataram bir-birinizə. Abrı həyalı, ağıllı. Eşdin? Yaxşı, yaxşı. Zubatiska, qapını açmaq. Zubatiska, getdin qapıya. Mama, məni ver, ha, qapıya. Az, duyam. Məni ya, yaxşı. Az, məni böyük balcı, nə gəlirdi? Az, məni ver! Biabr olduq, ey. Gəlin, xoş gəlmişsiniz. Buyurun, həmişə siz gələsiniz. Əzilmə də. Xoş gəlmişsiniz. Salam mələk. Salam mələk, xoş gəlmişsiniz. Salam mələk. Onun razvalda problem var.
Salam Detar. Salam Melek. Hoş geldin. Salam Melek. Salam necəsiniz? Sağ olun, çok sağ olun. Asa yaxşı da dayı. Ne kadar, gör ne deyirəm. Ay qaqa. Ay baba, sol çəkəş. Vay, mən maşın alıverçisiyəm. Məni qaqa, bura nəyə gətirmisən? Mən burada nə söhbət edeyim qaqa? Həmən qoydum mən maşın bazarında alıver verəyim. Bildim, ey sən bu dildən, feldən yaxşısan da. Əmirdim. Mən bura kimdən gəlmişəm, bu qızı mənə verməyib. Sən onu alasan. Əmirdim, ey qaqa, sən mənə apar salona. Mən 30 minlik maşını edeyim 10 minlik. Mən burada nə şey edeyim? Salona, sarı var. Çay istəyirsiniz? Dayan da, keş qırağa, hələ tezdir. Vadim, o sarı var ha. Sarı F10'du. Özə best klaska. F10'du, qaqa. Bir şey soruşum, Diləfroz, qadan alaram. Malmalat budur. Qaymaqdır, qaymaq. Az bu malmalat fabrikidir. Salam Mələkim, nə tərsiniz? Mələkim, xoş gəlmiş. Sağ ol, yaxşı olasınız, yaxşı olasınız. Gəlmişik bu xeyir işə. Hə, xeyir işə. Nə demək var, nə demək? Bu oğlan da gəlib bu maşın bazarında görüb bunu. Maşın bazarına nə vaxt getmişsiniz az? Harada görmüşsən bunu? Bazarda, ya, bazarda. Bazarda, ha, maşın yoxdur. Bazar bazar da nə fərq var? Hə, yo yo, qızların maşın bazarına getmir ona görə. Əsas odur ki, biz sən nə tərdin? Bunun gözü tutub. Hə. Gözü tutub sən bizdən nə gəlir? Gələk ki bu bazardan bunu hop götürək də. Niyə mən bazar bazar deyirik? Bizə nə deməyə? Xeyirli olsun. Allah xeyir versin. Xeyir olsun. Çay gətirin. Az dayan da. Dayan da. Çay lazım olacaq. Özüm gətirəcəm. Nə olur? Nə olur? Ay da. Mehribançılıqdandır. Bir-birlərinin xoş gününə sevinirlər. Nə olsun sonu? Qaqa, sağ deyim sporlu maşınlarda. Yenə də yoxlatmaq lazımdır. Sən də çıx da, bu maşın bazarından çıx da, mən sənə bura maşın almağa gətmişəm. Dala elçiliyə, elçiliyə. Heç olsa bazar günü gətirmə də mənə. Haa, bir daha. İndi gəlmişik bu xeyir işə. Laf yaxşı. Bacı, deyirik ki, yəni bizim gözümüz tutdusa alacaq. Hə, laf yaxşı. Yəni mən baxıram ki, o F10-dur da, elə mi? F10, hə. Mən belə baxıram, görürəm ki, patrişkasız adı çox yeyilməyib. Patrişkasız adı çox yaxşıdır. Nə yeyilməyib? Yəni, bilirsən mi nə tərdi? Yəni, razılığınızı versəz, biz onu dik götürəcəyik. Biz dik götürək, kompüterəzədə də salmayacaq, ha. Birbaşa bu qarajdan o qaraja. Mama, məni kompüterə salmayacaqlar. Az dayan, keş görmək. Yox, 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 sən kompüterliksən. Az Reyhan. Sən kompüterliksən, yoxlatmaq lazım, dərin yoxlatmaq lazım. Yox, qurban olun, mənə bir şey çatmadı. Mənim qızımı kompüterə niyə salırsan? Az Reyhan, ses eləmə. Az kompüter yəni deyir ki, gedib öyrənəcək qız görəyin hansı nəsildən, hansı kötüydəndir. Müasir dildə deyir də kompüter. Hə, qardaş, bizim heç bir narazılığımız yoxdur. Aparın, salın kompütura. Salın qızımızı. Hə, o mütləqdir. 100-ə neçə yiyir o? Nə qədər? 100 manata nə qədər yiyir? Baxır, nə almışıq da, şirin şey olanda... Sən gəlmə, sən yaman yağ yiyərsən. Sən gəlmə, sən yağ yiyərsən. Səni qaldırıb çaxmayayım yerə otur. Kəkotlu olsun, yoxsa nəylə olsun, müsəylə olsun. Ha, bu F10-u sürmə, hey, çınar. Kəkotlu, kəkotlu! Ay, qız, nə olmaz? Əmkəyə yavaşadılar, elə bil. Qadan alım, aparın, kompüterə salırsınız, hara salırsınız, ta özünüz bilərsiniz, aparın. Sən də yekunlaş da, bu nə maşın bazarındasın, ha? Mən sənə getmişəm elçiliyə, keç atalar sözlərini, atalar sözlərini, yıxır, daxır. Yox, keçər, çox, problem yox. Hay, qadan, hə. Deyirik ki, onu bir xeyir işə, bir atalar sözlərinə başlayaq. Atalarımız nə deyib? Gözəl deyib. Nə deyib? Deyir, maşın sizdən açar bizdən. Təkər sizdən, danqırat bizdən. Bak sizdən, benzin bizdən. Yəni, mən başa düşmədim, mən bakımı, benzin, danqırat neynir yay qardaş benzinə. Sən nə almağa gəlmisən? Çıx da maşından, maşından çıx da. Sən mən bura nə gədim, unut da. Al, veri 5 dəqiqə unut da. Aqsa qalıbı gətir da, mənim maşın bazarından tutub nə gədim sən qaqa. Bir dəqiqə, qadan alın, bir dəqiqə dayanın. Qardaş, səni bir
Dəqiq olar qıraq. Gəl görüm. Gəl görüm. Bax bir dənə. Mən deyəsən səni tutdum. Hə, bir dənə qəşəy. Mən sənə Prado verərəm eşsən. Əsl Prado-luqsan adamsan da. 1000 Prado-nu çıxır daşlara qayalara. Sonra qoy bunları yola verim. Efon gözümün tutub səni. Gör nə deyirəm. Mən belə danışığından başa düşdüm ki, sən maşın alverçisisən. Maşın alverçiləri bax nətər maşın oldu sırıyırlar gedir. Hə. Gör bax sənin şirinliyin məndə. Gövər gör. Bax o var ha. Hansı? O sarı yox. Sarı yox. Sarı yox. Sarını alan çox. Bu? Hə, baba bu bürsə. Land Cruiser. Mini Cooper-ə dəymə. Bax bunu. Bunu gör. Bir təhər kiməsə sırıya bilirsən bez kraskadı ilə. Nə var? Onun buraxılışı nəsədir? 79. 79. Çəkilməyib dala. Yox, elə Radnoy 79. Hə, Radnoy 79. Hə, onu biz danışarıq, eləyərik. Laf yaxşı. Biraz əl gəzdirsən, tuning, morning zat. Amma buna kraska dəyib, ha. Hə, kosmetika zat vurur. Kraska dəyib. Buferi götürmək lazımdır. Buferi, biraz əl gəzdirmək lazımdır. Buna yaxşı kimçistika lazımdır buna. Buna kimçistika lazımdır. Taparsan, taparsan adamı. Olar. Hə, olar. Bax, şirinliyim məndə. Şirinlik nə deyirsən sən? Gəl onu ərə verək. Sonra bax, mən bilirəm onu. O, o, bax, onu elə göydə qapacaqlar. Onu mu? Hə. Efona dəymə. Efona dəymə. Onun yəsi var. Amma bir bax, gör yola gedəcəklərmi? Bir ürəyinə yatacaqmı? Onu danışın. Yox, dur, gəl bura, mama oğlu, gəl bura. Mama oğlu, sən bu axı yaxşı, o efon sənlik deyil. Sən belə o efona da girəməyəsən, desən. Bir dənə efona gir. Yox, yıxılam. Da gördüm. Ayağımın biri balaca. Səninki Land Cruiser idi. Qoydun, çıxdı. Hə, də bu hər. Land Cruiser. Ailə maşını. Bax, mən sana bir dənə söz deyim. Land Cruiser çox gözəl maşındır. Həni, bir dənə üzr istəyəm. Bir dənə biz Land Cruiser bir dənə bura ver. Ümumiyyətlə, inək zad sağmağız adı yaxşıdır. Əlbəttə ki, inək də sağıram. Sağır. İnduşka da saxlayıram. Saxlayır. Toyuq da yoluram. Yolur. Daş döyəndir. Daş döyəndir qaqazarım. Mən ləngər... Bir dənə bunun planının ləngəri var. Hə, yox, ey. O ləngər səndə də var da. Mən ney döyür, ey. Ləngüz də çox kekədir, yox. Mən ney döyür. Hə, əsas nədir? Əsas nədir? Rahatsın. Ona gələ baxacaq. Ona baxamayasın mən. Amma Land Cruiser-də yağın suyun vaxtı-vaxtında sür geçsin. Həyatını sür geçsin. Sən bir dənə... Sən bir dənə bir-iki kuruq vurun çöldə. Ha, nə kuruq? Mən elçiliyə gəlmişim. Kuruq mən. Onu demirəm, ey mama oğlu. Parkda bir kuruq vurun. Hə, gəzək parkda. Ha, görün xasiyyətiniz tuturmu, əlinə yatırmı. Əlimə yatır nə deyim, mənim qızla otururam, mən özü maşına otururam. Ha, dur, qızla da, qızla da, qaqa, nağarım, çaşdırırsın. Məni bazarda götürür gəlsən bura, mənim də beynim qarışır da. Ya, heç nə. Nə oldu, qardaş? Xodda gələ bax. Gəl, gəl, gəl. Bir get, getdim mən. Bir test drive eləsin mən. Get, qadalım, gör nə deyirəm, gör nə deyirəm, gör nə deyirəm, hürkütmə, hürkütmə. Hə, yaxşı. Hürkütmə. Yaxşı, yaxşı. Gəlin, getdik. Ay, ma. Əsmə. Aşanı alın, olma, səni dik götürəcək. Ha, qardaş. Bərcə, bu iş alınsın, səni bir dənə razıvala salaq, ha. Öpürəm səni, getdi. Bacı, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyində, onların hərəsindən 3 dəstə yığın. Ömərcim. Evet. Dündən beri senin göndərdiyin sonuçlara çalışıyorum, inan. Evet, hocam. Erkek faktör, yani male faktör, infertilite, sonsuzluk gibi gözüküyor. Kadına dair aslında bir problem olmadığı için erkeğe yöneleceğiz daha çok. Bu bağlamda seni eşinle beraber tekrar davet etmek istiyorum kliniğimize. Ama hocam problem bende değil de benim arkadaşımda. Enver yine yaptın yapacaksın. Dünden beri var ya şu an ben bunu Enver'e nasıl söyleyeceğim diye düşünüyordum. Tamam o zaman. Tamam oğlum. Onunla deneyeceğiz.
Bekliyorum Enver sonuçlarla beraber arkadaşlar. Sağ ol benim kardeşim. Zamok şişeyimlerinde kreditle kampanyamız hala devam ediyor. Onunla deyim ki, hiçbiriniz benimle rəqabət apara bilmezsiniz. Siz için başmışsın deyil. Sizin orijinal dəst geyindirdiyiniz 17 manata dəsti mən veririm 7 manata. Orijinal cütçü şabalar yalnız zamok şişeyimlerinde. Şəxsiyyətin varsa vəsiqə bir götür kardeşim, sənə geyindirsin, kesindirsin, yola salsın. Benim kardeşim, sizin bir daha dostunuz var, o da benim. Benim kardeşim, buyurup gələ bilərsin. Paylaşdı. Canım benim kardeşim. Ay, salam aleyküm. Salam aleyküm. Canım kardeşim. Bir tane şalvar versin, sen yayını ve gel görürsen. Sağ ol, sağ ol, neymişsen, ne var? Şimdi gözün ne kaysa, ne tersen. Sağ ol, ben kakaşım. Bir tane buna bak, ben kakaşım, buna bak. Kakaşım taktı sana. Kakaşım, bir tane bu şalvara bak. Original tutsi. Necə dedim benim kakaşım? Original ne? Tutsi. Tutsi? Tutsi. Bunu yani heç yerini alabilmezsen. Ben kakaşım, alabilirsen. Başka düşenlerde 9 mahta, 10 mahta. Ben bunu veririm sana 4 mahta. Ben kakaşım, necə dedim benim kakaşım? Bir tane bana bakın, bakın ay vay vay, ben kardeşim bir tane bu 6 illik şalvar mı çıkar kardeşim, bir tane taze şalvar versin de sana. Sen beni tanıyorsan be ya. Yok, birinize ver. Birinize ver. Önüştüysen 6 illik şalvar, nereden bildin? Ben kardeşim şalvarın rencine bak, küsü be senden. Aa, bunu hele ben buradan almışam da, 6 il bundan kaba. Neden almışsın ben kardeşim? Bir tane vardası tanış yersen, ben kardeşim de kulluk edeyim sana. Ulan koy danışım da. Bir tane kardeşim. Hadi hadi, bir kutluyum da, görelim onu. Hadi, bunu senden almışam 6 il bundan kabak. Burası 6 il de yuğulur giyinirəm. Yuğulur giyinirəm, oldu belə, qaraydı bu. Bu mən zil qara, bir bak qara, bir bak zil qara. Canım mənim qardaşım. İndi qardaşım pulla gəlib, patladacaq. Canım mənim qardaşım. Burası biraz kredit, mirdit söhbətləri var da. Mümkündür mənim qardaşım, tükən sənin qulluğundadır mənim qardaşım. Həla, şeydi. Kulağın. Sağ ol mənim kardeşim, çok sağ ol. Neyin var, başka neyin var? Sen böyle kulluk eylesin. Böyle şey olsun, ne? Trend. Makasına bak abi. Trend. Makasına bak, makasına bak bir tane mənim kardeşim. Bir tane bunu deyelim. Magazindeyim de sen de magazine bak, magazine bak. Ne yaksıt da. Makasin deyelim ben mənim kardeşim. Makasin ne diye? Sağ ol. Ben sana böyle kralıdan bakıram mənim kardeşim. Sen bize ne yokşuysan? Ne yokşuyla mı? Böyle karan oluyet diye. Bak. Karan oluyet mi? Bak bak bak, makasin senin. Letni tekerin. Bir tane kulak az. Bildim mi? Kulak az. Şalvar senin buferin. Bir daha buna bak. Buferin değil. Bir daha kardeşim, bir daha buna bak. Ben buferin. Buna bak, buna bak, buna bak, buna bak. Köyüne yanı. Bir daha buna bak, buna bak, buna bak. Buna bak, karmoşka perdön. Buna bak. Bu da sana basabikül. Buna bak. Oldun ceyran niva. Necesin mənə kardeşim? Nikolağa, sen 6 barmağı da kaldır mənə ayağımdan. Böyle geçen böyle gedim de mən. Bir daha kulağız. Hala gelir seni bir kulağız gör. Ben ne deyirəm, ne eləmək istəyirəm. Qaqaşım qulluğunu. Kredit. Kredit ne? 3 aylık sizsən, 6 aylık sizsən mənim qaqaşım. Bak gör kardeşim, açıq danışıram. Buyurun. Bak bunu da götürürəm. Onu da götürürsən. Hala bunu götürürəm. Onu götürürsən. Bunu götürürəm. Ay, bir daha bunu götürürəm. Geçen idin, razmerin danışarıq. Kredit var da. Kredit var. Ha, bu 10 illiyə verdi mənə. 10 ildə gözü açdın, yumdun, gəldi getdilər. Nə deyik? Mənim qaqaşım. Birinci seyit oxu nələ fikir əçürük. 11 nə vaxt olacaq? Elə gəldi, elə getdi, xəbərimiz olmadı. Düz dör qardaş. Nə 10 il nədir ki? Dər qardaş var bunu. Mənim qaqaşım, sən ipotekayı alırsan, mənim qaqaşım. Şalvardır da. Bildim də 10 illik verdi. İndi mənim başqa kreditlərim də var. 10 ilə, çatdıram. 10 ilə mənim qaqaşım, indi sən qalarsan, mən qalamaram. İndi nə bilim, hə, söhbət edə. Yo, yo, belə çatdıramıram. Başqa kreditlərim var da mənim. Nə deyə mənim qaqaşım, sənin sıxanadı belə mənim qaqaşım. Hələ mən o vaxt uşaq üçün dendi götürmüşdüm, kompüter. Dendi. O vaxt mənim qaqaşım. O vaxtı. Hə. O bağlamışam 8 ay qalıb. Elə bir paralel onu ver, bunu ver, mən çatdıram mənə. Mənim başqa raskotlarım var, obüsü var, obüsü olmur. 15 il bundan qabaq uşaq almışdım mənim qaqaşım. Hə. Da uşaq böyüyübsə getsin öz kreditini versin də mənim qaqaşım. Uşağın özünün də krediti var da. O nə alıb ki? Ki, Ericsson T10. Belə açılır, ey. Hələ orada baxdım, gəldim də bu dükana. O vaxtdan kredit versin mənim qaqaşım. Bir şey qalmayıb, o da az qalıb, şey qalmayıb. O da bir 7 il qalıb deyəsən, bir şey qalmayıb, məsələn, belə bir şey. Ya kardeşim, şimdi sen benim tutamız bir şey eledin, başım getdi, benim kardeşim. Ne danıştın, neyse, benim kardeşim. Ne danıştın, benim kardeşim, benim kardeşim, kredit deyirəm, verirsin, götürürsün. Ver, deyirəm, benim kardeşim, deyirəm, 3 aylık, 6 aylık, sen burada nağıl danıştın. Yok, yok, 10 il, tamam buradayım, gözleyerim, 10 il. He, olmadı, benim kardeşim, ne gelirsin, ne kardeşim, alırsan, almırsan, almırsan, basma. 10 il, buradayım. Bak, 10 il alınırsa, bu magazinde. Selam, benim kardeşim.
Saladık. Gecesiz de var. Sağ ol, sağ ol. Hayırlı uğurlu olsun magazin özünüzden. Sağ ol, ben öğrenim. Sen dört sen. Müşteriyem. Sen turşlarsa giymiş, sen uzun hiç büzülüyorsun. Ver limon içtelim, davranım var. Tamam, benim kakaşım. Benim kakaşım kaç çalıp sefer getirin. Benim kakaşıma ne kulluk ilim benim kakaşıma. Benim kakaşıma ne al, ne verin, ne kulluk ilim. Kakaşıma ne verin benim kakaşıma. Ona bak. Kakaşıma ne verin, ne verin. Ne kulluk ilim sana. Dilenir bu. Gel sana bir de şalvar verim, geç şehirde çişeceğiz. İndi şahidlerde gezdim ki ben. Yok da, tız mənasına girem de. Tız mənasında, ha. Bir daha buna bak. Bir daha gel, yalak şimdi. Bir daha almışam senden. Bir daha buna bak kakaşım, buna bak, buna bak, buna bak kakaşım, buna bak, buna bak. Dolça kaban. Buna bak, necədir mənim kakaşım? Orijinal. Dolça, ha. Her yerde 14 mal, kardeşim buna verer, sana 7 mal. Ehtiyac yoktur, kulak az. Senden de şalvarın birini almışam. Senden şalvar aldım, ha, kesen hafta, işte, ha. Onu kaytarırım, alıp şalvarı kaytar. Şalvarı kaytar lazım olmadı. O kadar böyle geldim hele böyle kakaşım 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 kakaşım. Koymadım düzemelli bakım kaytar. Niye ben kakaşım? Bu patken şalvar ya kakaşım. Böyle... Ama bildim de kardeşim. Bunu bu albını hele giyindim hele bir tane toyda arası patladı. Vesselam. Ne diyeyim ben kakaşım? Rıcı da avladım bunu sana. Bak da kardeşler bak da. Buna bağlı değil mi? Buna bağlı. Kanka buna bağlı. Bunu matlayalım. Yakşı olsa patlayalım. Ne bakım böyle özünde selamatçılıktı. Yaxşılıqdır. Salamatçılıq deyəndə ki bu... Mən burada yaxşı heç nə görmürəm, qardaşlarım. Həm də həkimə dəyə özün. Ha. Yo, toyda patladı bu, inansın. Həmin gün taksi də olmadı, piyada getdi. Biraz mənə bir skvazdək oldu da. Soğuk tutdu mənim. Sən iki dən sistem vurdur, qardaşlar. Səhərə kimi isti bana da oturmuş. Həmin nə dənsin, sistem nədir? Mənə bax, qaytar bunu. Mənim qaqaşım, bu necə olur ya qaqaşım, bu necə qaytara bilər? Partlayıb da qaçalvanın partlayıb da. Bildim da qaqaşım, mənim şalvarıma qıraqdan baxan partlayıb, mənim qaqaşım. Ama bildim da, tamam qaqaşım. Sən kumbaran tutmuşdun mənim qaqaşım, onu niyə elə partlasın? Haa, ay kişi. Normalda şalvar niyə elə partlasın, mənim qaqaşım. Ay kişi, mən bunu geyinəndə burada, sən mənim, sən dedim ki, elə bir bazı dardır. Dedin, yox, qutu kimiydi. Kutu kimiydi, kutu tırıldı da kardeşim. Hemen kutu mu tırıldı da? Kardeşim bu neyseydi manşeyin sonunda buna hiç ne olmadı. Ne oldu kardeşim? Daha düğündüm patladı kardeşim. Lan manikene mi? Manikene. Hemen kardeşim. Hemen kardeşim. Ha kardeşim ben geldim. Biz o gün toy değildik. Ben ne diyorum ya kardeşim? Ben klet aldım. Söhbet eylem ben. Söhbet eylem. Hacan ben. O gün toy değildik eşitsen. Həmin gündə kefim kök idi da, elə bir şey 20 dənə pəncərə varmışdıq da. Hə. Bir günə 20 dənə pəncərə satmışam. Hə. Nəsə elman mənim qayıtdı, ürək elman mənim. Dedi, ama bütün relman qrup dursun ağa oynamağa. Sən canım. Mənim bunu demək olar. 75 dəfə alıb mən kuruqa. Tırkadan verirlər mənə, mən də oynayam. Ləzgin qan sökürəm, ləzgin qan bir yeri var, he. Həmin yerdən mənə bir qalxıram həmcə yuxarı. Hə. Oradan şipaqır açıb, he də yerə gəlirəm. Ha. Açtım şipagatı göydə bir tər indi açmana atmışam. Ama görürüm yere oturmak var axı. Nasıl bu yaxşı oturmak da bu oturmak. Aha. Ne tər cart elədi şalvar dönülmazdı. Sən canım. Ham elə bildi ki restoranda şey üstü qopdu. İnansan. Yani şalvar da özümünü görmüşüm. Tamam kardeşim YouTube'da ne yazım çıksın qabağıma. O toya necə baxın. Yaz toyda patlama çıxır. Elə birinci mən çıxır. Nədən ərsən mənə qardaşım. Bir şey olansın şalvarın olmadı. Ha, bildim da qaytar istəmirəm də qardaş. 14 gün qaytaranlara qaytar şalvarımı da mən. Mənim qardaşım. Mən bu köynəyə baxdım, biraz elə bir, bir damcı elə bir yığlasıdır. Bunu ver kreditlə bunu götürüm. O ne seyli istəyirsən? 15 il. Bu yerə bak 15 il ya bunu damcaq. Bağlayan söhbəti mən çıxım. Ha, neçə yaşın var ki? 39. 39, ama bunu çətin giyinib tutarsan, ey. Ha, mənim qardaşım, sən 15 il ayınında pencəm var yenərsən, ey, mənim qardaşım. Yox, kredit də qardaş, vermirsə kredit, mən belə Allah. Bildim də, mənim qardaşım, mən yaşı yaşımda yox. Haqsa belə, mən yola salın, qardaşım, bir şey gitmə. Kendinizi yola salın. Pəncərə vurmalıyam, tez elə. Salın mənə şu qardaşım. Ne kulluk edin benim kardeşim, ne yiyeyim sana? Kardeşim, bu ne şef kadı koymuşsun benim kardeşim, daha gözde. Gözde deyken benim kardeşim. Boşun kapak attı ile böyle. Gel bir sana kardeşim bir tane papağı versin ki, eve giden de desen ki evin baş papağısı geldi. Al. Merhaba. Onu da eve gedəndən dədəmə də birini apar. Mən nətərdim, mən qaqaşım, mən qaqaşım. Xətibə nə işləyir, mən qaqaşım, istəyirəm zarama deyirəm, mən qaqaşım. Ha, yekə kişi zar, ha, səndən mən bir dənə şalvar götürmüşəm, düzdür? Götürmüşəm. Sonra gəldim, birini də götürdüm, düzdür? Götürmüşəm. Sonra gəldim, birini də götürdüm, düzdür? Üç dənə şalvar. Kreditə. 6 aylıq. Nə dələ zangazaq, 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 zangazaq. Gətir, ver, gətir, verəcək də.
Ne olur? Kaçırır. Ne olur ki mən verim? Necən olur ola? Necən olur? Ne olur? Gecə saat 5-də adam adam qapısında hər iki şalvarı ver. Yo. Ya. Ya. Biz pulu biz pul abi puldan qoy bunu gələrəm pulu verərəm. Plus mən kredit mənim bədənimə yapıb. Mən kredit götürməsəm elə bir nəsə boşluq var. Bildin? Amma mən onu götürmüşəm də bildin. Verəcəm dala. Verəcəm dala. Verəcəm dala. Verəcəyik dala. Qaçmırıq şala. Mənim qaqaşımda şişirsən. Cavab ver də mənim qaqaşım. Cavab ver. Mənim qaqaşım, sənə başqa vaxt evdə tutmamın burda. Deyirik, səhər saat 5-də gələk ki, ən azından evdə tutaq da mənim qaqaşım. Ay, yedir, mənim, sən mənim puldan qoy, mənim pulum yoxdur. Aa, dağdaram aləmi. Qırxın, qırxın. Vav, maşallah. Daha da onu yavaş-yavaş xaçla. Yo, yo, mən, var məndə bu. Yo, yo. Adamı, o günü yastayam. Yaxın adamın yastındayam. Qəmli-qəmli dolmadan yiyirəm. Ha. Bu da görürüm, gəliblər ki, bəs şalvarın kreditini gecikdirmişsiniz 6 ay. Ayaqsızlığa bax bunlarda. Mənim ayıq ki, dava şalvarı çat ver, yasta! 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 Mən də samadan çıxartdım şalvarı ya. Eləmə. Sənə və durmala! O şalvar eləsən! Yaxşı, mənə bax. Eləməksən olsun. Evə necə getdin? Rəhmətlinin şəkili ilə bitər. Rəhmətlin onda Arun açıq olub sən. Amma nə biləyəmirsiniz? Bir şey edinmiş, mən sizdən gəlim şalvar almaz. Mənim qaqaşım olmuraq, mənim qaqaşım. Gəlir siz yalvar yaxarına kreditlə şalvar arsız, gəyib orada burada kişi yazırsınız, orada pulu istəyəndə deyirsiniz belə mənim qaqaşım. Olmur, mənim qaqaşım. Kişi, ağla sonra istəmirəm. Şalvar da götürər can. Ayaq, ayaq. Mənim ağlı vermək. Bir dəfə avtobusda soyunub vermişəm. Bir dəfə metroda soyunub vermişəm. Sən də soyunmağı vermişəm. Ayaq, ayaq. Sən öl çıxar. Bir dəqiqə deyəm. Aç çıxar, qardaş, bir dəqiqə deyəm. Onsa bu soyunmağa meylidir, bir dəqiqə deyəm. Hər yerdə şalvar çıxar. Aç. Sən nəyin peşindəsən? Tər də mənim qaqaşım. Mənim ağzımı yandıra bir şələni. Malın bir dənə keyfiyyəti olar, məni yandırmaz. Keyfiyyət də yox. Yox, deyə keyfiyyəti. O gün mənə bir dənə köynəyi verir. Eşsən. Gödümüşəm evdə köynəyi çıxardıram ki, bədənim göm-göm. Laf keşim ki, mən hansı talpa davasında belə məni çırpıblar. Mənim bədənim göm-göydü. Sonra baxıram, nə, köynəyə rəngi çıxır. Sən şükür, bir dənə mənə köynəyi verib, geyinirəm köynəyi, mənə tok vurur. Bak ki, köynəyi bax, telefonu qoyuram, zəhətkəyə yedir telefonu. Telefonu zəhətkəyə yedir. Başdan ayağa toxsan. Ha, belələrdən mənə qaqaşım. Mənə qaqaşım, mənə qaqaşım. Bunda belədir, ha, qaqaşım. Beləndə yaxşıyıq, istəyəndə pis olur, ha, mənə qaqaşım. Belə ki, soyun şalvar, ha. Ola sənə soyun. Ara sənə, sənə. Ha, soy, qardaş sənə soy. Ha, bir dəqiqə yan da, ha. Qardaş sənə soy, turla üstünə giy. Mən tərs adamam. Ha, bildim, nədə? Anam, mən tərs adamam. Ha, görürsən, ha, mən tərs adamam. Ha, nə, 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 Arada özü bir suya göstər də, mənə qaqaşım. Ayaqqabını da çıxar, mənə qaqaşım. Çıxarsın, qoy çıxarsın. Hala, hə. Rəməli bax, soyundu. Hə, çıxar da, at, at, at. Da, soyuq sulaq gəldi, mənə qaqaşım, at da. Şuan, gözü yum, keçməyənlər, gözü yum. Hara geysən, mənə qaqaşım, hara geysən. Onlar da bizdən hamısan. Ne? Onlar da bizdən. Yaxşı da sən ağ eləmə, daha da sən də də. Alıb da, mənə qaqaşım. Belə oldu. Ha, belə oldu. Ha, ver, mənə qaqaşım. Hala. Ha, mənə bax. Mənə bax. Hər ehtimalə qaçıyordu bunu da elə belə. Aşı ona heç eləməyəcək. Qoy bu dəyək, cırıq şalvanı verim ona çoxca bununla gəlsin. Boş-boşa mənə qaçım. Mənə qaçım, ala bunu geyin. Mənim bir səndən mal aldım, mənim qaqaşım. Sən də alır, sən alır. Mənim adam yekə-yekə daşır, bu qırmızı götürmüşdü götürəndə. Ayıb olsun, mənim qaqaşım. Ayıbdır, ayıbdır. Qulaq, dostum. Gəl hazırlaş, ha. Deyir, hədə mənim qaqaşım. Bax, bu ayaqqabıları götürürəm. Ha. Canım, seni götürürəm. Ha. Bu ne? Böyle bir şey, bak, yukarı şeye saldım aşağıları, laf aşağı. 4 il ya, bunu ne kadar versem yaxşıdır. Bak, 4 il. Ay, mənim qaqaşım, bu 4 matı da, bu neyini krediden götürsem, mənim qaqaşım. Orijinaldır da, qaqaşım. Tat. 4 matı orijinaldır. Ha, mənim qaqaşım. Harada, her yerde bütün dükkanlarda 7 mat, mənim de 4 matı, mənim qaqaşım. Bunu hələ verirler, ne içiyordu onda? Deyirəm də, normalda hamısı 7 matı verir, mən 4 matı verirəm, mənim qaqaşım. Onda bir gəncin şalvar ver, götürürüm də,
Çilliğe meraklı değil de onda. Bu hamısı krediden şeylese, haradasa gelir çıkır. Ha. Ay, mənim kardeşim, sarf eləmiyəm. Ne kadar olur? Harsa 13-14 kapı pul eləyir. Kardeşim, sonra o, məni deyirəm sənlə. O ki, ne kadar eləyəcək o, mən götürsəm 5-6 illiyə. 5-6 illiyə mənim, harsa 4 min ne kadar belə. 4 min? Ha. Ha, 4 minə qədər də 07 götürərəm. Şortikdə oturub sürərəm də. Nəyim lazımdır? Xəstə. Tutsan bax, tutsan bax. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şassi mağazalar şəbəkəsi Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Dostlar, tıklayın, tıklayın ekranı. Qaynanaya bax, qaynana şir atır, qaynana şir atır. Sağ ol, qaynana. Nə olub, bacancırı, nə olub? Hədə şirin biri də gəldi, nə olacaq? Hə? Suda gəlmir, filtrdə xarab olub. Bala, qarnının ağrısı, Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Hı? Çox alardın da, bəs sabah nə içəcəyik? Sabah sən görəcək, gəlib çatdıracaqlar. Çatdırılma da bəli. Var. Aa, nə gözəl. Onda sən belə elə, bu sulardan bir ikisini apar, get mətbəxtə çayınıqı doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı. Salam Mələk Şimay xanım. Salam. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Salam. Biz yeni klinika açmışıq. Aha. Bizim klinikamız üçün yeni masaj masaları lazımdır. Necə yardım edə bilərsiniz? Xanım, onun deyim ki, düpbədüz ünvana gəlmişsiniz. Qardaşlar Mebel, səhiyyə sektoru üçün kompakt məhsullar hazırlayır. Bax, özünüz fikir verin. İstər masaj salonları üçün, istər də bax, klinika üçün özəl məhsullarımız var. Özü onu da qeyd edirəm ki, bizim məhsullar var, çox böyük yer tutmur. Bax, bu formadadır. İstənilən bax, açırsınız, qısa saniyə ərzində bax, bu cür açılır. Aa, nə yaxşı. Hop, istifadə edirsiniz. Necə idi dostlar? Möhtəşəmsiniz. Mən bunu həmişə vurğulayıram sizin sayənizdə. Səhnəcilər həmişə gözəl alınır. Bunu mən tam səmimi vurğulayacağım. Siz aç sol. Bax, mən də onu deyirəm də. Şahatı üstəndir o səhnəciyə. Bəli. Əziz dostlar, sağolaşırıq sizlərlə. Sağolaşmamışdır öncə bizim sevimli dəyərli aktorlarımızı mən bura dəvət etmək istəyirəm. Buyursun oradan hələ. Xəyəli Quliyeva. Kim var görüncə? Mələk Əzimova. Nicat Rəhimov. İlkin Mişəvli. Zəlina Qurbanova. Güzdan Əşrəfova. Mənsur Şərif. Ənvər Abbasov. Həsrət Həsrətov. Təşəkkürlər. Cavid Andov. Əziz dostlar. Ay Allah, mənə dükür mənə. Təşəkkürlər, çox sağ olun. Sağ ol, bağdan dostumuza minnətdarıq. Qaqaş denən də Cavidan xala, çox sağ ol. Sağ ol. Təşəkkür edirəm. Və əziz dostlar, sağolaşmamışdan öncə istəyirəm, mənim təşəkkürümüz var. Bu əvvəldə gördüyünüz saksofon, turbalar var idi ki, bizim musiqi səhnəmizdə Royal Musiqi Alətləri Dükanına biz dərin təşəkkürümüzü bildiririk. Var olsunlar, çox sağ olsunlar. Və bu arada Arzumu butikinə dərin təşəkkürümüzü bildirik ki, gözəl xanımlarımızı dəyin də dərin etdiyinə görə. Elm ola minnətdar hər zamanki kimi. Və Şərif mənə dərin təşəkkürümüzü bildiririk. Minnətdarız. Sağ olsunlar. Həqiqətən. Hamısı bizə dəstək olduğuna görə biz dərin təşəkkürümüzü bildiririk və sizə ayrıca təşəkkürümüzü bildiririk. Sağolaşırıq sizlərlə. Sağ olun.